qarantiyaya, nədir, rəmdət aldılar, o bursu bursun, hamısını gəlib çıxıb məktub. Hələ birinə də cavab gəlmir. Niyə, nəyə görə, nə əsasın məsələdə? Bu qədər də saymamazlıq olmaz axı. Bir dəfə olar, üç dəfə, cəmal üçün tükənir, səbirlik üçün, işdən də adamın əli soyub. Evdə dedilər, qardaş, niyə maaş almırsan, niyə pul gəlmir? Gəlin, danış edər, deyib, demişik də. Azərbaycanın bir nömrəli dövlət şirkəti olan Azərbaycan Dövlət Neft Şirkətinin adı ardıcıl olaraq illər uzunu korrupsiya qalmaqallarında hallanmaqdadır. 2005-ci ildən şirkətə rəhbərlik edən Rövnəq Abdullayev şəxsən dəfələrlə müxtəlif korrupsiya iddiamları ilə yerli və beynəlxalq medianın gündəminə gəlib. Maliyyə maxinasiyaları ilə ad çıxarmış ölkənin ən nəhəng dövlət şirkəti olan SOKAR beynəlxalq araşdırmaçılar və media qurumları tərəfindən şəffaf şirkət kimi tanınmır. Hətta son dövrlərdə SOKAR prezidenti Rövnəq Abdullayevin adı həm də Türkiyədə yaşayan Azərbaycanlı iş adamı. Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimovun həbsə girməsində əsas figurlardan biri kimi tanınmaqdadır. SOKAR ətrafında səngiməyən qalmaqallarla bağlı demək olar ki, hər gün mediada müxtəlif məlumatlar yayılır. Bu qalmaqallar isə təkcə şirkətdə olan maliyyə maxinasiyalarına, Rövnəq Abdullayevin ailə üzvlərinin və qohumlarının biznes şəbəkələrinə və ya qazandıqları çirkli pulları, bahalı əyləncə və istirahətlərə necə xərcləməyə aid deyil. Həm də ölkənin ən nüfuzlu şirkətində adi texniki təhlükəsizlik qaydalarına əməl olunmaması səbəbindən hər il neçə-neçə Azərbaycan vətəndaşının həyatının itirməsinə aiddir. Redaksiyamıza adının çəkilməsini istəməyən mənbə tərəfindən təqdim edilən bir siyahıda bu sahədə mövcud durumun olduqca dəhşətli mənzərəsi canlanır. SOKAR arxivinə istinadən hazırlandığı iddia edilən məlumatda bildirilir ki, 12 yıl 2009-cu il tarixi ilə 4 noyabr 2017-ci il tarixləri arasında Dövlət Neft Şirkətinə aid obyektlərdə ən azı 72 nəfər şirkət əməkdaşı iş zamanı həyatını itirib. Müqayisə üçün deyək ki, 8 il ərzində ölkənin neft nəhəngində yaşandığı iddia edilən insan itkisi sayı təqribən 27 illik atəşkəs dövründə olan şəhid sayının 12-də birinə bərabərdir. Kanal 13 olaraq redaksiyaya göndərilən məlumatların dəqiqləşdirilməsi istiqamətində bəzi araşdırmalar apardıq. İş zamanı baş verən qəzalarda dünyasını dəyişən şəxslərin adlarının bir qismi SOKAR-ın rəsmi saytında və ya yerli mediada yer alan xəbərlərdə öz əksini tapdığı üçün təqdim olunan məlumatların doğru olması ehtimalı əksini tapmış kimi görünür. Yaxın tarixə qısa ekskursiya bəzi böyük faciələri təkrar yada salmağa kifayətdir. 2015-ci ildə günəşli neft yatağında olan yanğın ölkədə böyük səs-küyə səbəb olmuşdu. Hadisə günəşli neft yatağının 10 saylı dərin dəniz özəlində baş vermişdi. Hadisə nəticəsində 63 nəfər zərər çəkib, onlardan 16-sı dünyasını dəyişib, 17 nəfər isə itkin düşüb. İtkin düşənlərin ailələri araşdırmaların qeyri-effektiv getdiyindən narazılıqlarını bildirərək, dəfələrlə müxtəlif vaxtlarda prezident aparatı və SOKAR-ın binası önündə etiraz aksiyaları keçiriblər. Qoy axtarışlar güclü olsun, bizim uşaqlarımız Türkmənistanda qalıbdır. Elə şey olar, bu neftin pulu hər yerə gedir, hər yerə. Forum birə, nətər deyim, İtaliyada nə qədər mülk alırlar, hər şey neftin pulu gedib, bu da neftin üstündə olubdur da, uşaqlarımızı. Çiməndə olmayıbdır ki. Bunlar iş başında olub, ona görə də bunların axtarılması gücləndirilməlidir. Türkmənistanla, tək Türkmənistanla yox, Qazaxıstanla, Rusiya ilə bütün ölkələrlə əlaqə saxlanılmalıdır. Əvvəl-əvvəl dövlətdən tutmuş bütün rəhbərlər çıxdı ki, bir nəfər axıra kimi, axtarılan kimi, tapana kimi axtaracaq, düzdürmü? Bəhanı, 2 ay yarımdır, bəhanı. Dünyasını dəyişənlərin ailələri isə SOKAR-ın müqavilələri əsasında onlara ödənilməli olan kompensasiyaların və pensiyaların verilməsində şirkətin imtina etməsindən narazı olublar. Bir uşağa pul verilib. Gedirsən də deyildi, söz deyilib, orada qalıb. Amma Rövnəq müəllim demişdi ki, 260 manat hər uşaq. Onlar verdilər ki, 236 manat hər uşağa pul verdilər. Mən indi o problemi dedim. Uşağımın evi yoxdur. Qardaşının evində qalıq, qardaşının evi başınımıza uçuq. Bu faciəvi siyahı bununla bitmir və məsələyə münasibət bildirən ekspertlər hesab edir ki, bu ölümlər çox ciddi insan etkisidir və qarşısının alınması üçün vəziyyətə müdaxilə edilməsi şərtdir. Əks halda dövlət neft şirkətinin işçiləri arasında ölüm halları tamamilə adiləşəcək və daha da artacaq. Ruşənək mühafizələri qaydaları var. Qəbul elədikləri Nazirlər Kabinetinin normativ, əmək mühafizəsi normativ yuxaqlar var. Əmək mədəlləsi var. Öz
özlərinin daxili qəbul elədiyi əsasnamələr var ki, həmin əsasnamələrə əsasən də əmək mühafizəsi qaydaları müəyyən edilməli və əhalinin, əmək işçilərin təhlükəsizliyi qorunmalıdır. Xəsarət aldıqda, ölümə səbəb olduqda cinayət məcəlləsi müvafiq maddəsi ilə cinayət məsuliyyəti nəzərdə tutulur. Yəni bu şəxslərin baş vermə səbəbi, bu ölümlərin baş vermə səbəbləri əmək fəaliyyəti ilə məşğul olan zaman istintaq orqanı araşdırmalıdır. İndi onu araşdırmaq lazımdır ki, laf tutaq ki verib, yaxşı istintaq orqanını bu ölüm işlərinə görə nə qədər cinayət işi qaldırıb, kimlər məsuliyyətə cəlb olunub, nə qədər məhkəmə hökum çıxardıb, bunları da araşdırmaq lazımdır. SOKAR-ın şöbə rəisi Fuad Əlizadə şirkətin qəza nəticəsində vəfat etmiş şəxslərinin ailə üzvlərinə ödənilməli olan kompensasiyalardan bəhs edərək yerli mətbuata açıqlama verib. Maddi yardımın verilməsinə uyğun olaraq işçi vəfat etdikdə işçinin ailə üzvlərinin birinə əmək haqqının 20 misli qədər, yəni təzminat ödənilir. Əgər işçinin uşağının 18 yaşına həddi buluğa çatana qədər əmək haqqının 2,5 misli qədər hər ay ödənilir və əgər işçinin övladı hər hansı bir universitetdə əyani təhsil alırsa, bu da onun 23 yaşa çatana dək, yəni 2,5 misli qədər əmək haqqının 2,5 misli qədər təzminat ödənilir. İndi isə keçək təqdim edilən məlumatların bir hissəsinə. Ölüm hallarının əksəriyyəti SOKAR-a məxsus az neft-qaz tikinti şirkətində baş verir. 12 iyul 2009, saat 16:30 radələri. SOKAR-ın əməkdaşlarını daşıyan Azal hava yollarına məxsus MI-8 helikopteri Xəzərin Azərbaycan sektorunda qəzaya uğrayıb. Qəza helikopter 28 may NGC-nin Cilov adası ərazisindəki 13-cü bloka uçmaq üçün 4-cü blokdan havaya qalxarkən baş verib. Helikopterin ekipaj üzvləri Əliyev, Nekrasov, Əzimov və 28 may NGC-nin kompressor sexinin dizelçisi Talıbov neft donanmasının Maçik gəmisinin əməkdaşları tərəfindən xilas ediliblər. AGŞ-nin krançısı Maskalenko və Xəzər Dəniz Dalğıc Xilas Etmə İdarəsinin dalğıcı Neymətovun axtarışları davam edir. 25 iyun 2012-ci il, gecə saat 02:00 radələri. Neft daşları NGC-nin birinci mədəninin 810 nömrəli meydançasında yerləşən vakum kompressorunda qaz sızması baş verib. Kompressor sexinin maşinisti Məmmədov İsmail Sadiqoğlu həmin nasazlığı aradan qaldırmaq istəyərkən yanğın olub. Məmmədov özü ağır yanıq xəsarəti alıb. Xəstəxanaya yerləşdirilməsinə baxmayaraq, onun həyatını xilas etmək mümkün olmuyor. 13 sentyabr 2013, saat 11:30 radələri. Neft-qaz tikinti trestinin 4 saylı tikinti quraşdırma idarəsinin 1 saylı sahəsinin 5-ci dərəcəli quraşdırıcısı 1976-cı il təvəllüdlü Həsənov Rüstəm Rafiqoğlu karbamit zavodunun ərazisini təmizlənməsi işləri çərçivəsində demontaj işləri aparan zaman yüksəklikdən yıxılaraq dünyasını dəyişib. 20 iyun 2013, saat 14:40 radələri. Neft-qaz tikinti trestinin xüsusi texnika idarəsinin 1998-ci ildən boru düzəldən maşinisti işləyən 66-cı il təvəllüdlü Əliyev İltifat Kamiloğlu özünün idarə etdiyi TK-124 markalı boru düzən mexanizminin altında qalaraq dünyasını dəyişib. 12 avqust 2012, saat 07:10 radələri. Bahar yatağında geoloji işlərin başlamasına hazırlıq zamanı Xəzər Dəniz Neft Donanmasının Aura Yedək gəmisinin göyərtəsində olan Arya 140 kiçik katerinin yükqaldırıcı mexanizmi ilə dənizə indirilməsi zamanı kater çevrilərək dənizə düşüb və nəticədə katerin kabinasında olan kater kapitanı Əkbərov Fəxrəddin Ənvəroğlu suda boğularaq vəfat edib. 2 dekabr 2013 Neft-qaz tikinti trestinin 3 saylı tikinti quraşdırma idarəsinin günəşli yatağındakı 11-ci dərin dəniz özlündə təmir işləri aparan 4-cü dərəcəli quraşdırıcısı 1980-ci il təvəllüdlü Igor Vater naməlum səbəbdən dənizə düşərək ölüb.
2018-ci ildə 25-ci yubiley beynəlxalq Xəzər neft və qaz sərgisində stendlərdən biri Southwater şirkətinə məxsus olub. Böyük Britaniyaya məxsus bu şirkət xüsusən dənizdə çalışan işçilərin təhlükəsizliyini təmin etmək məqsədi ilə məhsullar hazırlayır. Məsələn, şirkətin dənizdə çalışanlar üçün nəzərdə tutduğu xüsusi geyimi yanğın zamanı işçini alovdan, suya düşdüyü an isə donmadan və suda batmadan xilas edir. Sokarın bu şirkətlə müqavilə bağlaması işçilərinin həyatını xilas edə və ölüm risklərini azalda bilərdi. Lakin BP kimi böyük şirkətin müqavilə bağladığı bu şirkətlə əməkdaşlıqdan Sokar imtina edib. Bizim xüsusi təhlilimiz var, orada baş verən qəza ilə. Sonra bizim də təhlillərimiz var ki, deyəsən 18-də ən çox olmayıb. Ən çox ölüm hadisəsi 15-də, 16-də olur. Bizim də təhlillərimiz var ki, məsəl üçün 5 il, hansı ilisə götürmüşəm 5 il ərzində 210 nəfər var idi. Hətta elə il götürmüşəm, o da 210 nəfər də var. Sokar hesabatlarında bəzən ölüm hadisələri düzgün qeyd olunur. 15 mart 2014 saat 15:15 radələri. Neft-qaz tikinti trestinin 7 saylı tikinti quraşdırma idarəsinin təmir briqadası tərəfindən Azneft İstehsalat Birliyinin neft daşları NGC-də təmir işləri apararkən işçilərin üzərində olduğu ferma estakadadan qoparaq 4 nəfər işçi ilə birlikdə dənizə düşüb. 3 nəfər quraşdırıcı Səfədur Zəkərəliyev, Mənsim İmanov, Mayıs Süleymanov iş yerində olan işçi yoldaşlarının köməkliyi ilə dərhal sudan çıxarılaraq neft daşlarındakı tibbi sanitar hissəsinə çatdırılıblar. Suya düşənlərdən bir nəfər. Neft-qaz tikinti trestinin 7 saylı tikinti quraşdırma idarəsinin 5-ci dərəcəli quraşdırıcısı 1956-cı il təvəllüdlü Hacıyev Musa Mirzə Hüseynoğlu isə dənizdə itkin düşüb. Axtarış işləri nəticəsində Hacıyevin cəsədi saat 19:00 radələrində dənizdən çıxarılaraq sahilə göndərilib. 10 aprel 2014 Neft-qaz tikinti trestinin 1 saylı tikinti quraşdırma idarəsinin Nərmanov adına NGC-nin 566 saylı estakadayanı meydançasından Qaradağ 10 gəmisinin yedəyinə qoşulmuş kabel düzən Kıjiminin yanalma körpüsünə yaxınlaşan zaman Kıjim meydançaya bağlanmamış həmin idarənin maşinisti 1965-ci il təvəllüdlü Kazımov Mayıs Qasimoğlu meydançaya tullanarkən başı betona dəymiş və Kıjimlə yanalma meydançası arasında qalaraq xəsarət almış və aldığı xəsarətdən dünyasını dəyişmişdir. 23 oktyabr 2014 saat 12:00 radələri Azneft İstehsalat Birliyinin Nərmanov adına NGC-nin ərazisində yerləşən 441 saylı qəzalı meydançada təmir işləri aparılarkən uçqun baş verib. Nəticədə itkin düşmüş 4 nəfər işçidən 3-ünün cəsədi hadisə yerindən 2 kilometr aralıda dənizin dibindən tapılaraq sahilə çıxarılıb. İtkin düşmüş 1 nəfərin axtarışı isə xilas edicilər tərəfindən davam etdirilir. Həlak olan Neft-qaz tikinti trestinin böyük iş icraçısı 1971-ci il təvəllüdlü Bədəlov Faiq Yenibaroğlu Nəqliyyat İdarəsinin təmirçi çilingəri 1969-cu il təvəllüdlü Nəbizadə İlkin Əli Səfəroğlu və kran maşinisti 1956-cı il təvəllüdlü İbrahim Xəlilov Rövşən Yahyaoğludur. 4 saylı tikinti quraşdırma idarəsinin qaynaqçısı 1961-ci il təvəllüdlü Hüseynov Əbdülhəsən İslamoğlunun axtarışları isə davam edir. 7 noyabr 2014 Azneft İstehsalat Birliyinin Nərmanov adına NGC-nin ərazisində yerləşən 310 və 312 saylı meydançalar arasındakı təqribən 60 metrlik estakadada uçqun baş verib. Nəticədə estakadanın üzərindən keçən 250 mm diametrli neft xətti qırılıb. Ərazidə olan 5 nəfər işçi 307 saylı meydançaya gedərək təmir işləri aparıb, lakin geri dönərkən üzərində olduqları qəzalı meydançada uçub və onlar dənizə düşüb. 4 nəfər dənizdən çıxarılıb.
onlardan biri dünyasını dəyişib. İtkin düşmüş bir nəfər, Əngicinin təmirçi çilingəri, 1971-ci il təvəllüdlü Yusipov Oktay Nazimoğlunun axtarışları davam etdirilib. Noyabrın 7-sində isə saat 11:30 radələrində onun cəsədi dənizin dibindən tapılaraq sahilə çıxarılıb. Birinci Məclislər Kabinetinin müvafiq qərarları var və Azərbaycan əmək məcəlləsi var. Orada işçilər üçün sağlam iş yaratmalıdır. Yəni onun öhdəliyi təşkilatlardan gitmiş, sokaq strukturuna daxil olan hər bir işə götürən, işçi ilə əmək müqabiləsi bağlı işə götürəndə onun üçün sağlam iş şərait yaradılmalıdır. Sokarda baş verən ölüm hadisələri, o qorucu avadanlığına, sizlə təmin eləməmək bu sağlamlıq mələlədədir. Amma təhlükəli iş şəraitinin yaradılması nəticəsində ölüm hadisələrinə, məsuliyyət sokaq strukturuna daxil olan idarə və müəssisələrin rəhbərlidir. Bu, ən çoxdakı dəniz obyektlərində olur. Siz bizim sayta görsəniz, orada illik hesabatlar var, orada bütün hansı Nazirlər Kabinetinin qərarı, hansı əmək məcəlləsi, hansı maddələr pozulub. Deyirəm ki, bir deşillikdim və eləmişə eləsi var ki, 210 nəfər bunda 70% demək olar ki, sokarın üstünə düşürdü də. Yəni ki, tək sokardan başqa yerlərdə də, onun tərəfdaşlarında da ölüm hadisələri olub. Bunun hamısı kökündə işə götürənin, işçi üçün sağlam iş şəraitinin yaradılmamasından bağlıdır. 14 dekabr 2014 Neft-qaz tikinti trestinin 4 saylı tikinti quraşdırma idarəsinin 6-cı dərəcəli montyoru Məhərrəmov Simran Qarakişoğlu dekabrın 14-də saat 10:30 radələrində neft daşları ilə Civanov adası 1742 saylı estakadayanı meydançanı arasındakı obyektdə işi yerinə yetirib qaydarkən özünü pis hiss edərək məhəccərdən tutunub dayanıb və müvazinətini itirərək dənizə düşüb. Məhərrəmov dərhal sudan çıxarılıb və onun vəfat etdiyi məlum olub. 28 yanvar 2015 saat 18:10 radələri Xəzər Dəniz Neft Donanmasındakı PSK-39 gəmisi ilə növbə dəyişən zaman 5 saylı Texnoloji Nəqliyyat Departamentinin agregat maşinisti işləyən 1956-cı il təvəllüdlü Məmmədov Ağaməlik Sübhanoğlu özülə çıxmaq istəyərkən dənizə düşərək xəsarət alıb. Yoldaşları tərəfindən sudan çıxarılmasına baxmayaraq, o, aldığı xəsarətdən gəmidə vəfat edib. 15 fevral 2015 saat 17:00 radələri Dalğıc və Qəza Xilas Etmə İşləri İdarəsinin 5-ci dərəcəli dalğıcı 1976-cı il təvəllüdlü Kamil Əhmədağaoğlu Umudov Şirvan 2 kran gəmisindən verilmiş brazı suyun 12 metr dərinliyində dik dayağa bərkitmək üçün Orion 4 dalğıc gəmisindən suya inib. Təxminən 5-10 dəqiqədən sonra gəmidən sığorta edici dalğıc Umudovun şərti siqnala cavab vermədiyini görərək suya inib və onun suda huşsuz vəziyyətdə tapıb. Umudov gəmiyə çıxarılıb, lakin onun həyatını xilas etmək mümkün olmuyor. Qeyd edək ki, yerli mətbuatda verilən məlumata əsasən, Azərbaycan Dövlət Neft Şirkətinin təsis etdiyi SOKAR AGŞ MMC 94.160 dollar cərimələnib. Bu barədə bir saylı Bakı İnzibati İqtisadi Məhkəməsi qərar çıxarıb. Məhkəmə belə nəticəyə gəlib ki, SOKAR AGŞ üzərinə düşən öhdəliyi yerinə yetirmir. İşi gördürsə də pulunu ödəmir. Yəni, görünən odur ki, insan əməyi kimi insan həyatı da ölkənin ən böyük neft istehsalçısının rəhbərliyi üçün ciddi önəm daşımır. Əks halda bu qədər itkilər nədən baş verir? Axı, SOKAR Müdafiə Nazirliyi deyil ki, neftçilər arasında ölüm nisbəti düşmən gülləsindən həyatını itirən şəhid sayı ilə müqayisəyə gəlsin. Atəşkəs dövründə olsa belə.